Gözdeyim burada. Reşit'i çağırıram. Ama oradakinin gözüne bakmayın. Atın! Atın cici! O dedi axı gözün içine bakmayın. Neyiniyim? Maraqlı geldi axı. Atın! Atın! Onlar istiyorlar ki biz diz çökeyik. Diz cici! Sen ne diyorsan? Heç, seninle Somali'deki təcrübəmi bölüşürəm. Eğer əsəb uşaq burnunda tabanca diriyirsə, onun dediğini elə. Diz çök. Bizi qarət edirlər. Saatını verəcəksən? Boş şeydir, saxtadır. Mənimki isə yox, üzü Karlin atasının da. Blin, ona görə səni öldürəcəklər. Necədir, yaraşır? Yaraşır. Çox sağ ol. Sizin üçün $50. Sən neynirsən? Ayla şeydir. Kolumbiya malı ilə unun qarışığıdır, hə? 1 kilo çək. Elə bilirsiniz, bura bolluqdur? 5 gram harama çatacaq. Onu dostunun götünə sox. Oh. Yaxşısı budur, götünü qaldır. Və məni mal sahibi ilə tanış elə. 5 gram şəxsi istifadə üçündür. Yola vermək olar. Amma kilogramın 15 il həbs cəzası var. Əgər 5 kilo zibilə görə poxa düşsələr, biabırçılıq olacaq. Onları 5 kilo zibilə görə tutacaqlar. Çox sağ ol. Ver üzüyümü. Qaytar. Qaytar üzüyümü. Qaytar sənə deyirəm. Şidir bu. Çıxart. Çıxart üzüyümü. Ver. Mənim üzüyümü. Malların yerini deməsən, ikinci raunda başlayacaq. Çıxart üzüyümü. Oğraş. Ay səni xətəkar.